Həyat, qaytar mən arzularımı, qaytar bu çətdiyin növbaharımı. Ya yaşad, ya da ki yaxandan əl çək, yoxsa mübarizəm davam edəcək. Bəsdir ki oynadın taleyimlə sən, vaxtsız saçlarımı eylədin dəndən. Məni yenitməyə çalışma heyhat, eşqim səndən belə güclüdür qat-qat. Daşlı yollarında büdrəyib qalxdım, gah selə dönüşdüm, gah sakit axdım. Hər dəyən zərbədən güc aldım inan, nə sən məğlub etdin, nə də ki zaman.